Yelkənli qayıqların idarə olunması üzrə Yay Məktəbi 2019 layihəsinə start verilib. Yelkənli İdman Federasiyasının bu layihəsinə 7-14 yaşlı uşaqlar müraciət edə bilərlər. Görüntülər 7-14 yaş arası uşaqlar üçün təşkil edilən yay məktəbindəndir. Layihə vasitəsilə uşaqlar yelkənli qayıqları idarə etmə qaydalarına yiyələnirlər. Təlimlər isə xaricdən dəvət edilən məşqçilər tərəfindən həyata keçirilir. Burada amacımız çünki milli yığmaya sporcu yetişdirmək. Ya, toplam 3 tane yay məktəbi var. Hər biri 10 gün sürüyor. Artıq uşaqlar özləri təknə kullanmaya başladılar. Biz uşaqlara küləyi, küləyə görə tekneyi sürməyi öğretiyoruz. Yani bir noktadan bir noktaya özleri götürecek şekilde. Açıq dənizdə yelkənli qayıqları idarə etmək. Balaca dostlarımız artıq bunu yaxşı bacarırlar. Çünki onlar yay məktəbində yelkənli qayıqları təhlükəsiz idarə etmə bacarıqlarına yiyələnirlər. Bu işdə isə onlara peşəkar təlimçilər kömək göstərirlər. Yay məktəbi Azərbaycanda yelkənli idman üzrə peşəkar mütəxəssislərin yetişdirilməsi və bu idmana sevginin aşılanmasına xidmət edir. Müəllimlər ən öncəliklə bizi dənizə buraxmadı, öncəliklə bizə qayıqlardakı ləvazimatların nə olduğunu, adlarını bizə başa saldılar. Sonra isə bizim dənizdə nə yiyəcəyimizi öyrətdilər, məsələn, bir tərəfdən o bir tərəfə keçmək və yaxud necə sürmək lazımdır. Sonra isə dənizə keçdik və dənizdə, məsələn, qayığın aşanda neynəmək lazımdır və yaxud digər şeyləri öyrəndik. Sonra isə rahat bir şəkildə uzaqda dənizdə sürürük. Xoşuma gəlir və təzə gəlmişəm. Qayıq sürməyi öyrənəm. Müəllim bizə qayıq sürməyi öyrətdir. Qayıq sürmək xoşuma gəlir. Rolü tutmaq xoşum gəlir. İdmanın bu növü üzrə təlimdən keçmək istəyənlər üçün qeydiyyat davam edir. Qeydiyyat zamanı uşaqların sağlamlığı, bacarıq və qabiliyyətləri nəzərə alınacaq. Hər dövr üçün kursa 10-15 nəfərin seçilməsi nəzərdə tutulub. Təlimdə iştirak etmək istəyənlər üçün 2-ci dövr 22 iyul 4 avqust, 3-cü dövr isə 5-18 avqust tarixlərində başlayacaq. Orxan Qasımlı, Vüsal Nəsirov, Tural Qurbanov, Xəbərlər.